Azərbaycanın işğaldan azad edilmiş ərazilərində kənd təsərrüfatının gələcək inkişafının planlaşdırılmasına başlanılıb. Bu barədə Prezident Ali Baş Komandan İlham Əliyev Twitterdə yazıb. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Təhqiqatlar Mərkəzinin hesablamalarına görə işğal Azərbaycanın kənd təsərrüfatına 20 milyard manatdan çox zərər vurub. Mərkəzin direktoru Firdovsi Fikrətzadə Reala işğaldan azad edilən rayonlarda kənd təsərrüfatının bərpası üçün görüləcək işlər barədə məlumat verib. Apardığımız hesablamalar göstərir ki, bu torpaqlar işğaldan azad olunduqdan sonra təqribən 155 min hektar əkin sahəsi yenidən bizim əkin dövriyyəmizə cəlb olunacaq. Təqribən orada 400 mindən yuxarı iri buynuzlu heyvanlardan ibarət sürü, 1 milyon yarım təqribən xırda buynuzlu heyvan sürüsündən ibarət bir təsərrüfat formalaşacaq orada aparılan hesablamalara görə. Nəticə itibarilə bu da deməkdir ki, bizim orada böyük həcmdə ət və süd məhsulları istehsalımız yaranacaq. Rayonların əvvəlki ənənələrinə uyğun olaraq biz orada üzüm sahələrinin əkinini bərpa eləyəcəyik. Orada sonra bir sıra rayonlarda tərəvəz istehsal imkanları genişlənəcək, tütün istehsal imkanları. Bununla da bu aparılan qiymətləndirmələr göstərir ki, bu bunların nəticəsində bu regionların kənd sərfatındakı yaradılacaq oradakı istehsalın dəyəri indiki kənd sərfatı istehsalı göstəricilərə nisbətdə 8%-dən yuxarı olacaq. Yəni bu deməkdir ki, biz həm də bu onu göstərir ki, biz bu 28-30 il ərzində bu ərazilərdə biz hər sanki öz kənd sərfatı üzrə mövcud potensialımızın 8%-ni hər il itirmişik orada. Bu nöqtəyə nəzərdə bu ərazilərin bərpası sonunda bizim kənd sərfatı istehsalımızda ümumi kənd sərfatı istehsalına nisbəti 8%-dən yuxarı olacaq. Xüsusilə ayrı-ayrı məhsullar istehsalı baxımından ət istehsalı burada mühüm əhəmiyyət kəsb edəcək. Təqribən proqnozlara görə burada hər 45 min ton ət istehsalı gözlənilir ki, bu da bizim ithal elədiyimiz 30-35 minlik ithalımızdan belə daha böyük həcmdədir. 200 min tondan yuxarı süd istehsalı proqnozlaşdırılır ki, bu da bizim ümumi indiki süd istehsalımızın təqribən 10% qədərdir. Yəni bu zona xüsusilə heyvanlarıq baxımından olduğundan biz heyvanlarıq məhsulları üzrə təqribən 200 milyon dollardan yuxarı ithalımızı əvəz etmə imkanlarımız yaranacaq. Eyni zamanda ənənəvi olaraq yuxarı Qarabağdakı Ağdərə, Cəbrayıl, Zəngilan, Ağdam, Füzuli rayonlarında üzümçülüyün bərpası perspektivləri mövcuddur. Kəlbəcər, Laçın, Qubadlıda tütün sahələri üzrə ənənələr mövcuddur. Ağdam, Füzuli həm pambıqçılıq üzrə, həm də tərəvəzçülük üzrə istehsal potensialına malikdir. Yəni bütövlükdə bu zonalarda kənd sərfatının bərpasının kənd sərfatının qısa müddət ərzində bərpası üçün sistemli tədbirlərdə bizim tərəfimizdən təhlil olaraq müəyyənləşdirilib. Deməli kənd sərfatı Nazirliyi mütəxəssislərinin müəyyənləşdirdiyinə görə biz bura gedəndə təqribən 6-7 istiqamətdə kompleksdə görülməlidir. İlk növbədə burada görülür ki, torpaqların bərpası işlər həyata keçirilməlidir. Çünki biz ki, uzun müddət istifadəsi qalmış torpaqda döyüşlərin orada torpaqları sıradan çıxarması və s. kimi faktorlar var. Burada meliorasiya irriqasiya sistemləri qurulmalıdır. Bundan sonra elektron çot qurulub, torpaqlar dərhal olaraq qayıdan sakinlərin istifadəsinə verilməlidir. Bundan sonra bura dağıdılmış heyvandarlıq təsərrüfatlarının bərpasına təmin olunmalıdır. Yəni burada həm fermalar qurulmalıdır, həm bura heyvanlarla təminat olmalıdır. Toxum, gübrə və pestisitlərlə təminat və aqrotexnik xidmətləri təmin edən logistika mərkəzlərinin qurulmasına burada dərhal həyata keçirilməlidir. Nəzərə alsaq ki, bu ərazidəki olan insanların böyük əksəriyyəti uzun müddətdir kənd sərfatı fəaliyyətindən kənarda qalıblar. İndi burada kənd sərfatının yeni texnologiyaları var. Ona görə də qısa müddət ərzində bu insanların Kənd Sərfatı Nazirliyi tərəfindən məsləhət informasiya xidmətlərlə təmin olunması, burada modul tipli peşə təlimi sisteminin qurulması, eyni zamanda burada yaşayan vətəndaşların, bu işğal olunmuş ərazilərdən olan insanların həm ölkə daxilində, həm xaricdə aqrar ixtisaslar üzrə ali təhsilin təmin olunması kimi hədəflər də var ki, vəzifələr də var ki, bunlar da qısa müddət ərzində reallaşdırılacaq. Və şübhəsiz ki, bura kənd sərfatının istehsal profilinə uyğun olaraq bu zonalarda un emalının, üzüm emalı və süd emalı sahələrinin qurulması, yəni emal sahələri qurulması, sonra deyək ki, orada tütün tədarükü məntəqələrinin qurutma məntəqələrinin, baraman tədarükü qurutması məntəqələrinin yaradılması kimi sahələr də var. Balın orada sənaye üsulu ilə emalı
şəbəkələri qurulmalıdır. Yəni bütün bunların hər bir istiqaməti üzrə apardığımız istehsal potensialına uyğun proqnozlar nəzərə alınmaqla bu istehsal prosesinin bərpası üçün kənd təsərrüfatı sahəsi üzrə işğal olunmuş ərazilərdə kənd təsərrüfatı sahəsi üzrə istehsal prosesinin bərpası üçün kompleks planlama aparılır. Bunun hər bir elementlərinin əsaslandırılması aparılır.